Bu saatda qonağımız yaradıcı qonaqlardır. Ado teatrının yaradıcıları, yaradıcı heyətidir. Onlarla çox maraqlı bir söhbət eləyəcəyimizə inanırıq. Belə ki, Ado teatrının bədii rəhbəri Elmin Bədəlov və təsisçisi. Və təsisçisi Minira Babayeva aktrisamız və İskra Tarant aktrisa. Xoş gəlmişsiniz hamınız. Xoş, sabahınız xeyir. Dostlar, qara giyinsəzdə amma işıq saçırsınız. Çox belə gözəl rənglərlə gəldiniz bizim studiyamıza. Həqiqətən insanın geyimi deyil, insanın ruhu bir rənglilik yaratmalıdır. Elmin, sizinlə başlayaq söhbətə. Teatrın bir təsisçisi olaraq, bir bədii rəhbəri olaraq həm də söz demək haqqınız var. Öncə istəyirdik ki, bir teatrın tarixi ilə bağlı bizə ilki məlumatları verəsiniz. Səhv etmirəmsə, 2012-ci ildə belə bir qərara gəldiniz, amma onda Ado yox, Oda adlanırdı. Yəni, indiki halda bilirəm ki, Azərbaycan dağınıq Oda teatrıydı. Bəs Oda açıqlaması necə gedirdi? Oda elə sadəcə Oda idi. İlk öncə mən çox sağ olun, sizə təşəkkür edirəm. Sağ olun. Ki, sizlə görüşdük və aktrisalarımıza təşəkkür edirəm ki, mənlə bir yerdə tezdən gəldilər. Oyanıb gəliblər. Tezdən oyanıb gəliblər. Çox minnətdarıq. Əslində, Oda əvvəl ilk dəfə biz balaca bir məkanda başladıq, bir otağın bir içində. Bir odadan başladınız. Otağın içində göstərdik tamaşaları. Ona görə qərarı gəldik ki, Oda teatrı adı belə olsun. Sonra isə qərara gəldik ki, biraz da modernləşdirək və stildə xeyli yeniliklər və dəyişikliklər oldu. Ona görə biz qərara gəldik ki, olsun Oda sözündəki hərflərin tərsinə çevirdik, Ado oldu. Və sonra tərsinə çevirdik, elə başa düşdük. Teatrı da tərsinə çevirdik. Silkələdi özümüzü necə lazımdır. Və istədik ki, Ado olsun və Ado olandan sonra onun transkripsiya kimi hər hərfə bir ad qoyduq və belə qərara gəldik ki, Azərbaycan dağınıq Oda teatrı kimi tanınsın. Dağlılıq nə ifadə eləyir? Yəni, ilk başdan sanki sizin konkret bir məkanınızın olmaması dağınıq şəkildə bəlkə də tamaşaları, məşqləri həyata keçirməyiniz assosiasiyası da insana bağışlayır, amma dağınıq bir tərəfdən də fikirlərdə, təqdimatda olan mənanı da ifadə eləyə bilər. Bəlkə siz daha real açıqlamanı gətirəsiniz. Əslində, bu da var haradasa. Mən çox yaxşı dediniz, bu yer məsələsini, əslində biz əndə 6-cı yerdəyik, bu dağınıqlıq oradan da var. Amma belə həm də tamaşaların formatına yaxın bu dağınıq sözü, ümumiyyətlə Ado sözü Avropada daha çox belə ərgən mənasında işlənilir. Düzdür, bizdə biraz pis səslənir bu söz, amma ərgənlik dönəmi olur ki, yeni yetmədən biraz qabaqki dönəmdir. Orada insan hər şeyi sınaqdan keçirir, hər şeyi cəhd edir, biraz aktiv olur. Bu, bizim teatrda biraz haradasa onu xatırlatdığına görə dağınıq sözü mən ondan biraz uyğunlaşdırmışdım. Amma siz dediyiniz də çox maraqlıdır. Dediniz ki, 6-cı yerə artıq keçmişsiniz. Mən bilmirəm, sizin neçənci yerinizdə olmuşdum. Bir neçə sizin tamaşanızı izləmişdim. Elə Ado vaxtı. Bir dəfə də Oda vaxtı. Oda vaxtı izləmişdim. Bir fransız aktrisa xanım var idi qonağınız. Və tamaşanın içindəki həm çox yaxın olmağı, orada pləkanlar qoyulmuşdu oturacaqlar şəkildə və biz otağın içində rahat baxa bilirdik tamaşaya. İki dəfə olmuşam, yadıma düşdü. Biri həmin oturacaqlar pləkən formasında, birisi otağın içində olan qurulmuş teatrda. Həqiqətən onun içindəki o hisslərin ötürülməsi, o reallıq, aktyorun sənə burun qədər yaxın olması və s. və mesaj olması tamaşanın içərisində. Ümumiyyətlə, hansı janrdan ilhamlanaraq siz bu janrları yaratdınız? Aktrisalarımızla da danışarıq. İlham mənbəyiniz hansı teatrdan götürdünüz? Orada biraz mən pantomimdə gördüm, biraz dram teatrının da motivlərini gördüm. Tam olaraq özünüzü necə ifadə eləyərdiniz? Çox gözəl, çox sağ olun ki, gəlmişsiniz. Mən çox xoşdur. Çox minnətdarım. Mən üzr istəyirəm, amma söz verirəm, gələcəyəm. Mən sənə dəvət eləyərəm, bir yerdə gedərik. Yeri gəlmişkən 18 may sabahları, axşam 7-də toy tamaşamız var. Biz istəyərik sizi dəvət edək, eynən də sizi qonağımız olarsınız, problem deyil. Bu əslində, belə deyim ki, dağınıqlıq sözünü niyə apışdım da mən? Qardaş, məni peşman eləmiyim, dost sağlı verməyəm mən. O sözün haradasa bizim stildə də rolu var deyə. Siz dediniz, qeyd elədiniz, orada pantomimdə biz üstünlük veririk. Amma əslində bu pantomima deyil də, belə deyim ki, biz hansısa sırf teatrdan bəhrələnməmişik ki, misal üçün, Azərbaycanda hansısa bir teatr olub, biz ona baxıb və bu formatı seçməmişik. Ümumiyyətlə, yoxdur bu format Azərbaycanda. Biz istədik ki, alternativ olsun və özünü
özünüz də siz də çox yaxşı bilirsiniz ki, dünyada alternativ teatrlar ümumiyyətlə mədəniyyətin inkişafına xeyli təkan verir. Bir sözlə, siz müstəqil teatr ənənələri yaratmaq, formalaşdırmaq arzusundaydınız və xeyli də oldu. Bu bizi çox sevindirdi. Bizdən sonra müstəqil teatrlar yaranmağa başladı və çox istəyirik ki, bu davam eləsin. Hörmətli rəhbər, icazə verirsinizmi xanımlarda danışdıq? Bəli, gözəl xanımlarda seçilmək istəyirdi. Amerikalıdır mı? Hə, mən Rusiya və Amerika. Azərbaycan dili. Özür istəyirəm ki, mən Azərbaycan dili çox yaxşı bilmirəm. Amma yaxşı bilirsiniz. Çox yaxşı olmasa da, amma çox sağ olun. Amma bizdə tamaşa var. Məsəl üçün, toy tamaşa, orada Azərbaycan dili. Mən çox moral sizdə, neçə Azərbaycanda yaşayırsınız? Mən də biraz sözlər toca var. Neçə Azərbaycanda yaşayırsınız siz? Mən prosa evvel, bilmirəm, o ilə danışmaq, insanlar ilə danışmaq çox istəyirəm. Çox sevirəm, çox istəyirəm danışmaq. Tamaşa, teatrda necə gəlmişsiniz? Necə tanış olmuşsunuz elminlə? Bizim birinci proyekt var idi Yaradda. Bu mənim birinci proyekt idi. Sonra mən prosta Bəhram Adoy çox sevirəm. Çox maraqlı Adoy bizim üçün. Mən bilmirəm, burada her teatr, başqa teatrlar yoxdur. Var klasiki, tradisionli teatrlar. Amma dünyada çoxdur teatr var. Mən istəyirəm ki, Azərbaycanda bu var. Ona görə mənim üçün Ado çox xoşuna gəlir. Mən çox istəyirəm o ilə tamaşalar. Aferin sizə. Elmin, neçə ildə Azərbaycandadır İskra? İskra xanım, səhvim 4 il yoxsa 5? 5 il paçdı. 5 il. 5 il üçün çox yaxşı davranır. Davamlı yaşayır da artıq təbii ki bu teatrda. Necə oldu onun Azərbaycana gəlməsi? Yəni sırf Azərbaycanda onun artıq birbaşa Azərbaycanda köçüb yaşaması. Onun belə deyim yoldaşı burada işləyir və bu onlar ailəvi olaraq burada yaşayırlar. Mən Yaradda proyekt eləyirdim, Fırfıra tamaşası. Orada kastinqə gəlmişdi. Mən orada seçdim və rol verdim ona. Sonra o bizim tamaşalara gəldi, teatra gəldi, baxdı və sevdi. Sonra istədi ki, işləsin. Mən də dedim, mən hər şey uborka da edirəm. Çox sevirəm. Bu sənət sevgisindən məncə irəli gəlir. Siz alqışlamalıdır. Minnara xanım, sizdən danışaq. Necə gəldiniz? Sizin maraqlarınız var, Minnara. Tərziniz, çizgiləriniz də çox fərqli və gözəldir. Hər ikinizin sesinizin çox fərqlidir. Bəli, çox fərqlidir. Teatra mən əvvəl gəlmişdim tamaşaçı kimi. Yəni, hər tamaşaya gedirdim, çox sevirdim bu teatrı. Həm də getdikcə artıq tanış da olduq bunlarla, həm aktorlarla, həm elminlə. Vaxt keçdi, zaman gəldi, onlar təklif elədilər mənə iştirak edim teatrda və mən çox böyük məmuniyyətlə sevinə-sevinə hə dedim, çünki çox sevirdim bu teatrı. Ümumiyyətlə, hər hansı bir sənət bilikləriniz olub, yoxsa qətiyyən sizin mədəni incə sənəti... Aktorluğu siz deyirsiniz. Xeyr, amma mən incə sənəti uşaqlıqdan çox sevirəm. Həmişə musiqidə... Musiqidə evdə böyümüşəm, yəni rəqs edə-edə. Həmişə mənim işlərimdə, yəni mənim bütün işim indi də biz klubla məşğuluq, yəni elektron musiqi ilə. Yəni incə sənətin içində olmuşam. Amma xeyr, aktorluq nə kursu keçmişəm, nə də oxumuşam onu. Sizin səfərləriniz olur. Mən tez-tez kütləvi informasiya vasitələrindən də, mətbuatdan da buna rast gəlirəm ki, Azərbaycanın bölgələrinə səfər eləyirsiniz, ölkə xaricinə də səfər eləyirsiniz. Bax, bütün bunları necə həyata keçirirsiniz? Dəvətlərmi alırsınız? Yoxsa özünüzmü hər hansısa bir yerlərdə olan dostlarınızla təmas qurub, belə bir təklifdə çıxış eləyirsiniz ki, gələk orada da, regionda da o gəncləri öz ətrafımızda birləşdirək. Bu səfərlərinizlə bağlı istərdik biraz xəbər alaq sizdən, emin. Bizdə səfərlər həm xarici səfərlər olur, həm də yerli bölgələrə səfərlərimiz olur. Biz daha çox sevirik Azərbaycanın ən ucqar rayonlarına getmək və orada teatrların olmadığı və yaxud da onların incə sənətlə az bilgili olduqları yerlərə. Çünki bəlli bir stereotiplər var da. Bizim ənənəvi teatr düşüncəmiz var. Hələ mərkəzdə, şəhərin mərkəzində sizin qəbul olmanız biləm ki, əvvəl-əvvəl çox çətin idi. Biz indi gedəndə
seçim eləyirik tamaşalardakı hansıları bölgələrdə göstərək. Məsələn, çox maraqlı olmuşdu. Biz Lerikdə 2000 metr hündürlükdə Veri kəndində olmuşduq. Aha. Orada çox az... İskranda aparmışdınız. Əla deyib bütün Azərbaycanı da gəzdir. Bəlkə bir çoxumuzun getmədiyi yerlər İskra gedir. Çox maraqlı oradaydı ki, insanlar öz evlərini bizə verdilər ki, burada oynaya bilərsiniz. Hətta otaqda yer çatmırdı. Digər otağın pəncərələrini çıxarmışdılar və o biri otaqdan yığılıb baxırdılar və reaksiyalar da çox maraqlı idi ki. Sizin oda probleminiz, o birinci adınıza qayıtsaq, tarix adınız heç olmayacaq. Və çox maraqlı idi ki, onların reaksiyaları. Deməli, bizim insana qonaqpərvəlikdən əlavə incəsənətə də qucaq açmağı bacaran insanlardır. Görürsünüz? Çox, yəni, ümumiyyətlə, bölgələrdə çox maraqlıdır. Onlar bizə çox yaxşı yeməklər bişirirlər, çox qonaqpərvərdilər. İskra, necədir mətbəximiz? Azərbaycan yeməkləri necədir? Çox sevirəm, çox. Nəsə bişirə bilirsiniz bizim yeməklərdən? Çox sevirəm. Dolma bükə bilirsiniz, dolma. Bilirəm, amma etmək bilmirəm. Yemək bilirsiniz. Ya Azərbaycan küftəsindən, nə bilim, buğlamasından hazırlaya bilmirsiniz biraz. Mən yemək haqqında Minara xanıma heç bir sual verməyəcəm, çünki onun çəkisindən başa düşdüm ki, o heç yeməklə nə sinç arası. Hava ilə və suyla dolanır. Niyə görə? Sadəcə bəlkə başqa cür qidalanıram mən. Yəni, vegetarian qidalanırsınız? Yox, xeyr. Olmuşam bir zaman, bir müddət. Amma yəni, daha belə şeyləri düzdür. Mən ən çox qorxduğum oldu ki, Meyir xanım, yox, mən çox yiyirəm, sadəcə kökəlmirəm. Bizim ən sevmədiyimiz insan tipidir də yiyib kökəlmək. Gələk mənəvi qidaya. Amma mən yemək çox sevirəm. Bəli. Gələk mənəvi qidaya yenidən. Elmi, mənə maraqlıdır. Siz tamaşalarınızın ssenarisini, yəni hardan götürürsünüz, repertuarınızı necə formalaşdırırsınız? Bizdə repertuarda belə deyim ki, birinci sözüm odur ki, klassik əsərlər demək olar ki, çox azdır, həddindən artıq azdır. Biz bu o demək deyil ki, biz demək istəmirik ki, klassik əsərlərə müraciət eləməyək. Biz sadəcə istəyirik deyək ki, indi artıq 21-ci əsrdir, biz modernizmə daha çox üstünlük verməliyik və istifadə elədiyimiz əsərləri, misal üçün sabahki tamaşamızda biz Bertolt Brecht-in Meşşan Toyu piyesini istifadə eləmişik. Amma biz onu adaptasiya eləmişik. Bizdə o fransız aktrisa hazırlayırdı, həmin tamaşanın rejissoru. Xarici aktrisa, aktyor-aktrisalarınız çoxdur ümumiyyətlə? 2-3. Nə qədər vaxtınız alır həmin hazırlıq piyesi adaptasiya eləmək əsəri? Daha sonra onun tamaşaya qoyulması nə qədər vaxtınız alır? Hardasa bir tamaşa ən azı ay yarıma hazır olur. Yəni, başa gəlməyi ay yarıma zor olur. Çünki onun dekorasiyası var, geyimləri və s. Amma siz sözdən daha az istifadə edirsiniz bildiyim qədərilə. Bizdə elə tamaşa var, ümumiyyətlə söz yoxdur. Eləsi var, bir sözdən ibarətdir, bir saatlıq tamaşa olur bizdə. Amma eləsi də var ki, tamamən sözlərdən ibarətdir. Bizim üçün, yəni, ümumiyyətlə mənim üçün teatr sözdən ibarət yox, daha çox əməldən ibarətdir. Çünki göstərməli. Tamaşaçı onu oxuya da bilər. Amma bir də var ki, gəlib teatra və o hansı hisslər keçirəcək, o nə yaşayacaq, bu daha çox vacibdir. Mən çox maraqlıdır. Siz tez-tez odalar dəyişirsiniz, məkanlar dəyişirsiniz, bu qədər aktrisalarınız var, hazırlaşırsınız, qidalanma, geyim, dekorasiya. Necə maliyyəni öhdəsindən gəlirsiniz? Çünki qiymətləriniz çox baha deyil. Gələn insanların sayı deyərdim ki, çox deyil. Təqribən 5 manat olur. 5-10 manat olur. Siz də bahalaşdırmışsınız. Yaxşı eləmişsiniz. Yaxşı eləmişsiniz. Çünki dəyər. Yəni, biz gedib əgər bayırda yemək yiyib ona 15-20 manat xərcləyirsə bir tamaşaya bu zəhmət o qədər pul xərcləmək. Necə maliyyələşdirirsiniz özünüzü? Maliyyə məsələsi bizdə bir yaralı nöqtələrə toxunursunuz. Təxmin edirəm. Biz əslində, belə deyim ki, dünyada bu praktika var, Azərbaycanda yoxdur ki, dövlət tərəfindən müstəqil teatrlara, belə deyim ki, maliyyə dəstəyi. Bu və yaxud meriya tərəfindən olur, misal üçün Avropada da bu var və yaxud da hansısa qurumlar, təşkilatlar reklam verirlər, onların afişalarında hansısa qurumların reklamı gedir. Amma çox təəssüf ki, bizdə hələ bu formalaşmayıbdır. Biz sadəcə olaraq iştirak elədiyimiz hansısa bir layihələr olur ki, biz orada iştirak eləyirik, orada performans göstəririk və yaxud da o tədbirin hazırlanmasını həyata keçiririk. Eyni zamanda da öz biletlərimizin gələn gəlirlərinin satışları var və yaxud universitetlərdə oynayırıqsa, bu, belə deyim ki, əlini və əlinin, papağını və əlinin əlinin başına qoymaq. Təki, baş açıq qalmasınlar. Rəsmi maaş almırlar da, belə başa düşürük ki, bu daha yaradıcı təşkilatdır. Belə deyim ki, biz işləyirik hamımız. Axşamlar isə teatra yığışırıq və yaxud da məşqlər olanda yığışırıq və onlar sadəcə olaraq öz sənət sevgisindən dolayı bu işi yerinə yetirirlər. Nə qədər işçiniz var? İşçi deməyək də, bu biraz daha belə. Əməkdaşlar. Heyətiniz
silahdaşlarınız, yoldaşlarınız? Haradasa 15, maksimum 20 nəfərə yaxınıq, belə deyim. Heyətimiz elə tamaşaçı də böyük deyil. Tutumunuz nə qədərdir indiki məkanınızda? Hər dəfə məkanda 50 tamaşaçı var, 50 zaldan, yəni 50 nəfər yerləşə bilir. Ümumiyyətlə, biz istəyirik bu formatı saxlayaq, mini teatr formatını. Çünki balaca məkanlarda və mini məkanlarda təsir etmə gücü daha böyük olur, nəinki böyük məkanlarda və biz bunu daha çox saxlamaq istəyirik. Çox maraqlıdır. İndiyə qədər ən çox ajotaj yaratmış, ən çox tamaşaçı kütləsi toplamış, hətta yerdə oturan, qapıda dayanan, pəncərədən baxan tamaşaçınız olduğu tamaşa hansı olub sizi ən çox həyəcanlandıran? Hamınızdan cavab almaq istəyərdim. Məncə qızlar. Aha, buyurun. İskra xanım, Minira xanım. Yəni mən bir tamaşada hələ ki iştirak edirəm, ona görə... Hansı tamaşada? Stop tamaşası. Stop. Orada hissləriniz necə olur? Sadəcə bir dənə söz işlənir, o da stop sözüdür. Çox sevirəm bu tamaşanı doğrudan da və məncə bizdə premier olanlar... Mono tamaşadır yoxsa? Başlayın. Mono tamaşadır yoxsa? Yox, yox, 5 dənə aksiyor var, məndən başqa 4 nəfər. Və çox maraqlıdır, çünki başlayanda tamamilə başqa bir hisslərlə, bitəndə tamamilə başqa hisslərdir. Və onu məşhur filmdə deyir, əvvəli gülməli, axır ağlamalı. Sözsüz hiss etdirmək, yəni tamaşaçılara bu çox maraqlı bir şeydir. Yəni mənim üçün aktrisa olmadığıma görə bu çox maraqlıydı. Yəni mən onu yaşatdıra bilərəm insanlara ya yox. Və məncə tam emosiya üzərində qurulub belə başa düşürsünüz. Amma bir çox onu yəni məncə onu hər insan edə bilər əslində, amma insan belə şeylərə, yəni yeniliklərə açıq olsa həyatda onda hər şey alınar. Çünki onu verdiyi rolu özün yaşasan və hiss etsən onu, tamaşaçı da dəqiq hiss edər və yaşayar səninlə bir yerdə. Siz İskra xanım, bu tamaşa mənim çox maraqlı ki, bizdə var interaksiya da, mən də interaksiya var tamaşaçının, bizdə kontakt var. Mənim yadımda da o tamaşada, hətta siz idiniz də Elmin, bir tamaşaçını sürüklürdülər içəri, orada neyse axtarında. Çox dəhşətli, mən dedim ki, ayalım, mənim üstümə gəlməsin, mən çox qorxacam, çünki o qədər obrazın içindəydi, o qədər həyəcanını oynamışdı. Stopda da eyni interaksiyabiliyi var idi. Momentlar var ki, biz tamaşaçıyılıyıq. Bu çox maraqlı ki, çünki bu maraqlı ki, inaqda tamaşaçılar yoxdur reaksiya, amma bizim üçün bu reaksiyadır. Bu çox yaxşı ki, insanlar başa düşürlər tamaşa. Bəli, yəni bağlı olmaq, yəni bu teatrda ən sevdiyim şeylərdən biri odur ki, yəni o İskra dediyi interaktiv momentləri. Çünki bizdə cəmiyyətdə insanlar biraz yox, çox bağlıdırlar və daha açıq, yəni bir-birinə qarşı, yəni mən gəlib kimisə əlindən tutub rəqs etməyə dəvət edirəm, ya da nədəsə iştirak etməyə dəvət edirəmsə, yəni ondan qorxmaq lazım deyil. Ölümə heç kimi aparmırıq. Mənə deyildi söz, mən qorxmuşdum, çünki Elmin çox agresiv idi orada, ona görə qorxmuşdum. Amma siz mənə dəvət edəsək, heç qorxmazsın. Nədir qarşıda Elmin əsas hədəfləriniz? Yəni, ümumiyyətlə, Adonun gələcəyini necə görürsünüz? Yaradıcı insan nə qədər ruha bağlı olsa da, ovqata bağlı olsa da, konkret planlarla, tədbirlər planı ilə işləməsə də, amma ən azından təsəvvüründə, ürəyində bir mayaq vardır, yəni addımladığı bir işıq var ki, bax, o istiqamətə doğru addımlayır. Yəni, sizin gedib çatmaq istədiyiniz yekun varsa yaradıcılıq bitib, tükənib deməkdir, amma yəni o istiqamət nədən azından? Əslində, belə deyim ki, hənsısa bir hədəfi qoyuruq, misal üçün o hədəfə çatırıqsa, sonra növbəti yeni bir hədəf yaranır. Sanki bu həyatın davam eləməsi kimidir. Bizim qarşıda ən çox planlarımızdan biri səfərlərdir. Bizim, misal üçün, bu yayda, iyun ayında biz istəyirik Gürcüstanın paytaxtı. Biz Gürcüstana çox gedirik. İldə bir və yaxud da iki dəfə səfər eləyirik. Eyni zamanda başqa ölkələrə, festivallara, qastrollara gedirik. Amma sadəcə olaraq bu il istəyirik biz Gürcüstanda Tiflisin mərkəzində küçə performansları eləyək. Biz əslində Bakıda, Azərbaycanda da istəyirik küçə incəsənəti yaransın və bunun üçün biz düzdür müraciətlər eləmişik. Təbii ki, müsbət cavablar hələ ki almamışıq dövlət qurumlarından. Biz gözləyirik. Sizin vasitənizlə də müraciət eləmək istəyirik. Əgər onlar da maraqlıdırlarsa, bu məsələ
məsələdə birgə ola bilərik. Məsəl üçün, Mədəniyyət və Turizm Nazirliyi küçədə performanslar göstərmək üçün şərait yarada bilər və bu Azərbaycanda həm turizmin inkişafına xeyir verə bilər, həm də belə deyim ki, daha incəsənətin inkişaf etməsinə belə deyim təkan verə bilər. Hər yerdə incəsənət. Bəli. Biz arzu edirik ki, siz çağırışınıza cavab gələcək, bəlkə də bizim vasitəmizlə eşidəcəklər sizi və sizin səsinizi dünyanın ən böyük səhnələrindən, ən böyük odalarından gəlməyini arzu edirik. Sonda mən deməsəm ürəyim partlayar. İskranı bilirsən kimi oxşadıram? Kimə? Bizim Diana Hacıyevaya, Dihaja. Nəsə bilmirəm, belə Dihajla bir belə qəribə bir bənzərlik hissettim. Tanırsınız mı? Mən çizgi olaraq bəlkə. Bizdə var idi bir, amma çox yaxşı bilirəm. Dihajı tanırsınız da amma? Əla musiqiçidir bu arada. Və əminəm ki, siz də öz işini əla görən insanlarsınız. Çox sağ olun, şad olduq. Sizinlə tanışlıqdan bir daha uğurlar. Mütləq gələcəm. Biz səfərimizi yekunlaşdırırıq, əziz tamaşaçılar. Həftəmizi də yekunlaşdırırıq. Sizə qarşıda uğurlu və yaxşı vaxt keçirəcəyiniz həftə sonu və həftə içi yenə də gələn həftə görüşmək ümidi ilə.